Salam dostlar, Trigin Septem kanalına xoş gəlmisiniz və heç nə dəyişməyib, kanalda hələ də Septemdir və hələ də ölməyib və biz sizinlə Ancestors və ya Ancestors, bilmirəm necə tələffüz olunur, Human Odyssey, yəni təkamül oyunu, Evolution oyunu oynayırıq. Keçən oyunda nə ayırdıq, balaca balanı gətirdik, qoyduq yerinə, bir-iki şey kəşf elədik. Mən çəkilişsiz də biraz oynadım və başa düşdüm ki, o başı ağrıyan meymun var idi ha. O başı ağrıyan meymuna su vermək lazımdır. Burada ağaçda da bir dənə meymun var. Gedək onu birinci götürək. Sonra ora bizim məkandır, bizim millətdir oradakılar. Kolları necə araşdırım bilmirəm. Buna da bir dənə işarə qoyaq ki, gedək onun yanına. Deməli bu oyunda getməmişdən əvvəl maraqlı bir şey var. Deməli bu oyunda inkişaf eləmək üçün, yəni funksiyaları artırmaq üçün, yeni şeylər öyrənmək üçün və onları möhkəmlənmək üçün nə? Yadımdan çıxdı deyir. Hə. Onlar üçün bizə neyron enerjisi lazımdır. Neyron enerjisini də necə əldə edirik? Bu balaca poxu var, belimizə alırıq. Başlayırıq yeni-yeni şeylər araşdırmağa. Deməli, bu neyron şəbəkəsidir. Sizə sözbəsöz tərcümə edirəm. Ola bilər ki, biologiyada fərqlidir adı, amma gördüyümü tərcümə edirəm. Və burada biz bunları aktiv edirik. Aktiv edirik və... üzü aktiv elədik. Okey. Biz bunları aktiv edirik və bu neyron enerjisi vasitəsilə gücləndiririk, belə deyim, təzə şeylər kəşf edirik. Bir növ RPG oyununa oxşuyur RPG. Yəqin ki, bir çoxunuz bilir RPG oyunları. Vəbçin, uşağı belə belimizə alırıq, gəzdiririk, yeni şeylər öyrənirik, yeni şeylər açırıq, kəşf edirik. Dəyəm, bayaq ki, meymun hara getdi. Bu, bilsəm, hələ əvvəldə deyə, yəni oyunun əvvəl deyə. Meymunda yaddaş zəifdir, yəni meymunda hər şey zəifdir bu dəqiqə. Biraz belə təkamül elədikcə, görəsən ki, güclənir meymunlarda. Tak. Hoppana bilərəm burdan ora. Cəhd eləyim səncə, yox, cəhd eləməyim. Bax, o budaqla gedeyim, çatım. Çünki oynadım bir reis və bütün meymunları öldürdüm çəkilişdən əlavə. Çəkilişdən əlavə oturdum, bir saat oynadım. Heç nə, yarım saat içində bütün meymunları öldürdüm. Qalan yarım saatda da qoca meymunla gəzmişəm. Sən demə, qoca meymunun bir mənası yox imiş. Əgər təzə meymun tapmıramsa. Belə-belə işlər. Deməli, biz ora qoymuşuq xətti. Ora necə gev çıxa bilərik? Hansı ağacdır o? Hansı budaqdır o? Bir tərəfə keç. Ay, sağ ol. Ay, sağ ol. Ay, yaşa, gördüm. O çıxıb ora düşə bilmir, yoxsa nə? Bir yəndə hop, elə bu budağa. Ay, maşallah. Tak, gəl. Gəl, gedək görək. Gəl, gedək, nəsəsən? Bu deməli azdır. Qarnı tutan meymunlar deməli azdır. Bizə deməli bunlara yemək tapmaq lazımdır. Gedək görə yemək da burada var. Adətən, bu oyunun belə bir xüsusiyyəti var. Sənə nə lazımdırsa sənin əlinin altındadır. Yəni, meymunun qarnı ağrıyırsa deməli yaxınlarda yemək var. Yemək. Gidəyəm də burada bunu götürək. Bunu götürdük, bir dənə araşdıraq. Yox, yemək deyilmiş bu. Tak, yox, düşmə, elə bildim, düşüb get, yoxlanmaq istəyir. Ay, sağ ol. Məşin eləmir, yaxşı.
Vobşem istifadə elə. Ha, bu nə istifadə eləyir? Ha, bu nə isə möhkəmləndirir. Ha, bu deməli bu zərbələrdən falan qoruyur. Görürsüz, onlar hər yerdə, buralarda bütün hər yerdə var. Sual, biz buna yemək yerdən tapaq. Bizə yemək lazımdır tapmaq. Ayda. Bir də aşağı düşməliyik yəqin ki yeməyə görə. On yatta saxlayaq, olsun orada. Vsyo, öldüm. Ay bile. Ah. Ah, bir dəfə elədim, yıxıldım, öldüm. Bütün oyun poxa getdi. Ho, yaxşı qurtardım Ho, yaxşı qurtardım O nədir təzə şey? Nədir bu? Daş. Başı da kəşf eləməliyəm. Mən görmüşdü hamısını. Məndən əvvəl kəşf eləyərdin də hamısını. Granit. Granit daşları, yaxşı. Burada deməli bunların bir-birinə çırpıb nəsə eləmək olur. Və alınmadı. Deməli millət, burada belə bir tema var. Nəyisə dəyişməlisən, nəyisə dəyişəndə basılı saxlayırsan düyməni. Çox bassan qırır əşyanı, az bassan bir mənası olmur. Orada elə bil ki, o basılı saxladıqca belə bir dənə çırt, belə zəif bir səs gəlir. O çırt səsini eşitdirsə buraxmalısınız mausu, onda tam belə yerinə oturur. Mən isə soyuqdan ölürəm, mənə yemək lazımdır ki, aparım oradakı meymuna verim. Bu nədir? Burada nəsə kəşf olunmalı bir şey var. Bax gör nədir burada. Nə var orada? Suyu ilə hələ. Kanalizasiya tapıldı. Ha, balıq tutmaq üçün yer. Deməli orada balıq da tuta bilərik. Və orada bir dənə də meymun görürəm. Və bizim o birisi meymun oradadır. O göydədir. Deməli bizə birinci yemək lazımdır. Sonra burada bu tərəfdə meymun var. Onu xilas eləmək lazımdır. Balıq tutmaq üçün yer. Ha, yemək tonu. Vsyo, apardıq yeməyi ona. O meymuna, o birisi meymuna. Tak, onu ora necə çıxaq? Bu yekə ağacdan çıxaq, yaxşı. Ay, bayaq yaxşı qıl qurtardım, Daha doğrusu meymun qıl qurtardı. Çünki o yerə dəysəydi, ölmüşdü da, yəni o... Nəysə də, yaxşı qurtardım. Hata. Valla. Nə oldu, meymunun yerini unutdun? Demək ki, unutdun. Yox, unutmadı, oradadır. Getdik, görüm o tərəfə. Atına meymun. Sual, o budağa mən necə tullanım? Ha belə. Beləcə tullandım və canım çox azdı. Alayı. Bunu da mən yiyeyim. Vsyo, o meymun oldu bizim. Aha, bu ac idi deməli. Getdik. Dişisən, erkəksən. Erkək. Getdik, erkək. Gəl. Nəsə ürəyimə damıb ki, bu dəqiqə buradan tullanmaqla pox eləyəcəm hər şeyi. Gəl. Ay, sağ ol, gəl. Deməli, bu meymunları özünlə gəzdirməyin bir mənası yoxdur. Yəni, bir dənə meymunla gəzsən hələ ki, bəsdir. Niyə?
Çünki bunlar özləri avtomatik özünü müdafiə eləməyə bacarmırlar bu dəqiqə. Hansısa pişiyə, ilana yem olacaqlar da, yəni boş-boşuna. O harada qaldı? Buy, yüce aşağıdaymış hə. Buy, buradaymış hə, gəl. Gidik, gəl. Tak, bizim yuva haradaydı, bak, şimdiyyətlə. O birisi meymunda kakos deyir. Kakosu da hardan tapmışdım, yadımdan çıxıb. Aba, bizim yuva o tərəfdədir. Bizim yuvaya necə getmək olar? Ayda, ağda çıxmaq lazımdır, eləmə, yenə. Hə, ağaca çıxmış, lazım dözdə ağaca yox, başqa ağaca. O, buradakı ağaca. Gəl, gəl, gedək, gəl. Gedək, sən aparaq yuvaya ataq. Orada bir dənə də meymun var, gedək, onu da xilas edək. Nə haraqda qalmışsınız da, sus. Ay, yox, yox, ağac yox, bu ağac. Çağırırıq bunu gəlsin arxamızda, birdən yolda azı bilgir. Aha, təhlükə! Hanı bu? Hara qaldı, meymun? Meymun orada qaldı. Millət, meymunu yox, itirdik. Hə, orada ilişib qalıb şey yazıq yetim. Gəl, hə, gəl, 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 gəl. Gəl, düz gedirdin, gəl. Düz getmirdin, daha doğrusu ilişdin, qaldım prost. Ay, kərtənkələ. Millət, orada ilişdi qaldı, mən onunla varım. Bəlkə özümdən arxaya... Çox! Sən seyirbazsan? Gidək o birisi meymunu da gətirək, yaxşı. Gidək ikiniz də bir yerdə aparaq. Nə varaq da, ey. Yuxarıya çıxana qədər birdən yenə donub eləyərsən, qalaram elə. Gidək, gidək, gidək ikincini də tapaq. Sən nə istəyirsən? Nə istəyirsən sən orada? Başın ağrıyır sənə ya? Qolun ağrıyır. Kəsilmişsən, yaralısan. Yaralı olanda o çayın qırağında bitən otlar var ya, onlardan veririk, düzəlir. Bax bunlardan. Az imiş yoxsa? Az idin yoxsa nə? Sən nəsən de görüm. Sən də ayağı qırıq dişi meymun. Yaxşı gedək. Ayağı qırıq da olar. Gəl. Dayan, ayağın qırıqdırsa sənə nə vermək lazım idi? Bilə, yadımdan çıxdı. Sınıqlara qarşı qırmızı yarpaqlı bir şey oxumuşdum deyir. Oydu yaxşı. Bu da qırmızı yarpaqlı bir şey yardan tapam mən. Hamşim, bilmirlər, gəl. Bəyəm, bizim yuvahan aparaq, bunları yuvaya ataq, sonra xatabadadan uzaq.
Getdik. Gedəyin, aparım sizi. İki dənə meymunumuz oldu, aparıb sağ çıxara bilsək, yoxsa yarı yolda öldürmək də bunları bir də. Deməli, yuvamız burdadır. Bizə bu oyunda lazım olan əsas şey, balaları çoxaltmaq. Meymun balalarını. Onu suzlamışam, gözdə, su istəyir, gözdə. Qoy su içək. Aha. Mən də deyirəm bu canın ya balacalan. Deməli bu qırmızı həyatın ömrün uzunluğudur. Yaşıl da tələbat. Yəni yemək, su içmək, yatmaq odur da yəni. Və biz onları eləməliyik ki, bu yaşıl qırmızının içini tam əhatə eləsin. Bir ürəklə su içir ki, ürəyim su istədi. Durum, gəlim su içim. Haradasız? Gəlin, yuxarı çıxaq. Gəlin. İndi deyirəm, yenə ilişə qalı haradasa. Blə. Ümid eləm, düz gedirəm də. Hə, düz gedirəm. Tam bu budağa çıxmalıyıq. Biri budur, o birisi. Hə, butana da biri dişi oradadır. Dişi burada, erkək də burada. Ha, şo gəldilər. Gəlin. Gəlin, xoş gəlmişsiniz. Bu sizin yeni məkan. Burada bunu bitirək. So, betərdən mən gəlmişəm bilə. Mən gəlmişəm. Təzə qohumlar gətmişəm. Gəlin, xoş gəlmişsin. Bax, bunun adı Mahmud, xoş gəlmişsin. Gəl, öpüm səni, gəl. Ay, maç. O bir sahanı bax. Ay, sağ ol, gördünüz, mən qəhrəman. Obaman. İndi biraz yataq, çünki qaranlıqda bir pox görmürük. Meymunlar da yuxu görür də, bilirsiniz yəqin ki. Bax, görürsünüz, yuxusunda tülkünü görür. Meymun, yox, elə bildi meymun tülkünə sığalıyır. Qabandan qaçır burada. Burada daşa baxır. Yemək lazımdır, yemək, bəylər, yemək. Və bizdə cavanlar çoxdur, deməli, çoxalmaq vaxtıdır. Yeməkdən ye biraz, ay, sal, ye. Doydun mu? Və sənin gün orta yeməyin. Niyə ekran belə bulanır? Zənət bilsiz nə qarağın? Çüt təkamili eləyək. Ayda o sözü o qədəm deyirəm ki, şübhə yaranır. Ki o sözü düz deyirəm, yəsəf. Bu nədir? Bu nədir belə? Aha, məsafəni artırır. Bu nədir? Aha. Zamatı bir yerə çağırmaq olsun deyə meymunları. Bu nədir? Aha, hərəkət zamanı əşyaları əlindən-əlinə qoymaq, türkün məsəli. Də, gözdə, okey, bizə bu lazımdır. Bu nədir? Dəz aslan nədir? Gözdə görürüm, dəz aslan nədir? Bu nədir? Hə, yeriyən vaxtı əşyaları atmaq. Bu, uzaq məsafədən görmək şeylər əşyaları. Çatacaq ona enerjimiz? Çatdı. Nə gözəl. İndi bizə çoxalmaq lazımdır. Çox qəribədə, amma həyilədir. Bizə çoxalmaq lazımdır. Yox, enerjimiz çatmır ona. Getdik, çıxaq. Deməli, biz izinə qarmaq lazımdır bizə bu dəqiqə. Bizə bu dəqiqə araşdırmaq lazımdır. Gəlin hamınız bura. Hamınız bura gəlin.
Bura gəlin hamınız. Hə, gəlin görüm hamınız bura. Tez eləyin özdə. İclas eləyirik. Gəlin, təcili iclas, gəlin. Yığışın, hardasısa doluşun, gəlin. Neçə nəfəri? Xeyli var, qəbiz. Sən kimsən? Erkək. Gəl səndən biraz şey eləyək. Bunlara deməli cütlük yaratmaq lazımdır belə. Ki bunlar çoxala bilsin sonra. Vso, cütlük əmələ gəldi. İndi biz siz nə ayrağın? Uşağı atdıq. Erkəyi çağırdıq. Aha, Mokoko eləyək. Eyni, Mokoko eləyək çoxalaq. Deməli, səhv eləmirəmsə, hər meymun 2 dənə Mokoko eləyə bilir. Mən nəyəsə səhv elədim elə. Mən nəyəsə səhv elədim elə. Mən dəyişək görüm. Fuck, bu çoxala bilmir, blə. O öz enerjisini işlədir, necə deyələr. Dən, gözlə. Bir də dişi lazımdır. Dişi sənsən. Haa, bu dişi özdə qəşək dişi. Gəl səndən bir dənə cütlük yaradaq. İki, mən dediyim kimi, burada basılı saxlayacaq, çırt eləyir. Deyəsən, səhv yerini yapışdıq. Bunun bitlərini tapıq, yiyirə bilirsiniz. Əmələ gəldi. İndi getdik yatmağa. Adı yatmaq. Uzandıq. Deməli, burada biz bir dənə var. Bir meymun 2 dəfə axı bala verə bilir. Ona görə də 2 dəfədən artıq olanda onun babşam, 2 dəfədən artıq verənmir. 2 dəfə verəndən sonra orada qeyd olunur ki, fertil deyil. İngilis dilində, yəni rus dilində yazılır ki, fertilnessdə. Yəni ayda ona nə deyirlər Azərbaycanda? Və vəbşəm bala verə bilmir 2 dəfədən artıq və orada onu yazır. Mən də bayaq ona fikir vermədim. Vəbşəm cütlüyə əmələ gətirdim, mənasız bir cütlük idi yəni. Sırf sevgi əsasında dayanmış cütlük idi. O bilirsiniz, inanırsınız. Sevginin əsl nümunəsi. Biz üçün bir faydası yoxdur bu oyunda. Bilmirəm niyə, amma meymun balaları bu oyunda çox şirindir. Nəsə ləzzət edir. Belə baxanda öldürməyim gəlmir də yəni. Meymuna da baxanda istəyirəm ağaca çıxım, oradan atım ölsünlər. Balalara baxanda elə deyil. Bir buna baxın, görə nə qəşəkdir meymun balası. Görə nə qəşəkdir. Çoxalaq ikinci dəfə. Mokoko, Mokomoko, bilmirəm, nə deyiş sonra. Səhə, ikinci balam ver. Aha. Deməli, burada nəsil dəyişikliyi necə yaranır? Burada nəsil dəyişikliyi var, axı. Nəsil dəyişikliyi belə baş verir ki, neyron enerjisindən neyron xətlərini açırıq, o nöqtələri açırıq. Amma nəsil dəyişsə, onlar yeni nəsilə keçmir. Yeni nəsilə keçməsi üçün bu uşaqlar var, uşaqların sayı çox önəmlidir. O nöqtələri biz yaddaşa yazmalıyıq. Yaddaşa yazmaq üçün bir bala bir dənə nöqtəni yazmağa imkan verir də. Ona görə 4 dənə baladırsa, 4 dənə nöqtəni yaddaşa yaza bilirik. Gələn dəfə, məsələn, nəsil dəyişəndə sıfırdan başlamırıq.
Bu bilirsiniz nə yoxşur? Bir növ clicker oyunlar var. Hansında ki klik eləsən ekrana da, basırsan, sonra restart verirsən, restart verəndə müəyyən bir bonuslarla restart verirsən də o oyuna. Hə, indi mən də görüm. Sən bala verə bilirsən yoxsa həqiqətən 2 dəfədən artıq verə bilmirsən? Hə, verə bilmirsən. Okay. Və mən bunu niyə keçə bilmirəm? Bu videonu hər dəfə baxmalıyam mən. İstəmirəm axı baxmaq. Bu fikirləşmir. Və hər dəfə ata bala, nə bilmək, bunların bu səhnəsi gəlir belə iyiləyir, nəpsilənir bu. Bu nə mənası səhnədir? Bu nə soxmusuz bura? Bildikdə bala solub, yaz ora bildiriş ver ki, bir dənə bala artdı. Səhnəsinə baxmalıyam hər dəfə. Bilirəm, ləzzət edir, prosta yaxşıyım da, yəni. Görürsünüz, aşağı sağ küncdə yumru dairə, içində də nöqtələr. Deməli, o sarı nöqtələr vacibdir, ona görə sarıdır, o balalardır. Yekə nöqtələr sol tərəfdən. Böyük meymunların sayıdır. Balaca küncdəki nöqtələr isə yarı şəffaf. Onlar böyüklərin, yəni qocaların şeydir. Və deyəsən, qocalarla cüddəşmək olmur. Neyse, çox iyrən səslənir. Kimsə belə videoya baxmasın, səsəcə qulaq alsın, çox belə pozğıncasına alınır. Başa işte, çox belə, nə biləm, sözüm yox deyə, mən iyrənərəm şəxsən. Heç videoya baxmaram o səsdən sonra. Qocalarla cüddəşmək olmur. Çox mənasız cümlədir. Soxum bu cümləyə, çox mənasız cümlədir. İzləyicilər, yəni siz, yəni təbii ki, başa düşürsünüz da, oyunun kontekstində danışıram mən bunları, yəni özümdən bir tema çıxarmıram. Aha! Nəsə... Aha, heç bir şey, nəsə qeyri-adi bir şey həyata gəlir. Deməli, bir dənə gözlüyün görüm, nəsə eləyə bilirik təkamüldən. Aha, nəsə açıldı, nöqtələr açıldı. Gəlin, görsünüz, 6 dənə nöqtə saxlaya bilirik, deyən, o nöqtə aradan saxla, yataş. Aha, uşağın biri deyir, daha yaxşıdır ağıl olaraq, onlara daha güclüdür ağıl olaraq. Bədən dili lazımdır, vacibdir bədən dili. Nə olar, çat enerji, xayiş elə. Çatmayacaq bəlkə də. Çatmadı. Ah, çatdı. Çatdı. Nə gözəl. Zorsan. Bu da nəsə var. Bilirsiniz nə təklif eləm? Təklif eləm ki, tamam, bir nöqtə, iki nöqtə, gözdə görüm dənə. Aha, bax, bu elədim. Deməli, bir nöqtə, iki nöqtə, üç nöqtə, üç dənə nöqtə üçün. Burada da bir dənə nöqtə var. Gəl o nöqtəni açmaq üçün. Aha, bu üçü təkamüldür, bu bizə lazımdır. Bu oyunda bir də təkamül var, neçə min il qabağı qaçmaq üçün. Bilirsiniz nə eləyəyin? Bunu belimizə ataq. Belimizə ataq. Gedək nə isə kəşf eləyək, yəni atcanız. Arzda kəşf eləyək. Sonra da... Bu bilsiz, bu tikanları necə kəşf eləmək lazımdır, bilmirəm. Bunlar mağarmaqlar. Yaxşı, orada da daşlardır.